Ve İmam Rahmetullah bütün bunları qeyd edəndən sonra sonda deyir ki, Hədə aslu din vəl mədhəb. Və bütün bu deyilənlər ki var, istər bu dərsdə deyilənlər, istər bundan qabaq, bu artıq bizdə 28-ci dərsdir. Yəni kitab başlayandan ta bu yerəcən. İmam Rahmetullah deyir ki, bütün bu dediklərimiz aslu din vəl mədhəb. Dinin və məzhəbin əslidir. Əhl-i sünnə ayırmır ki, dinin əsli başqadır, məzhəbin əsli başqadır, yox. Belə əhl-i sünnə İslamın özüdür. Lakin digər firqələr çıxdığına görə əhl-i sünnə də kənardan bir firqə kimi görünməyə başlayıb. Aydındır, bu misalı bir neçə dəfə çəkmişəm. Məsələn, fikir verirsiniz, ağ kağızdır, düzdür, bu ağ kağızdır. Bu, əslində nədir? Kağızın özüdür də. İndi mən gəlib, məsələn, bu kağızda buranı qırmızı rəngləsəm, buranı qara, göy, yaşıl, qırmızı, sarı, hə, müxtəlif rənglərə boyasam və ortada, qırağda bir yeri rəngləməsəm və həmin yerə işarə edib sənə göstərsəm, nə deyəcəksən? Deyəcəksən ki, ağ rəngdir də, düzdür mü? Amma əslində o ağ rəngdir, yoxsam kağızın özüdür. Kağızın özüdür. Lakin nə üçün rəng kimi sən onu vəsf elədin? Çünki digər rənglər ortaya çıxdığına görə bu da artıq qıraqda ayrıca bir rəng kimi görünür. Halbuki kağızın özüdür. Əhl-i sünnədə İslamın özüdür. Lakin digər firqələr ortaya çıxdığına görə o da ayrılıqda bir məzhəb kimi görünür. Rahimullah deyir ki, Hədə aslu din vəl məzhəb. Bütün bu deyilənlər dinin və məzhəbin əslidir. Və ətiqadu əimməti əhlil hədis. Hədis imamların etiqadıdır. O hədis imamları ki, əlləzinə ləm təşunhum bid'a. Bid'ət o hədis imamlarını ləkəliyə bilmədi. Və ləm təlbisum fitnə. Və fitnə onlara toxunmadı. Onlar heç vaxt fitnəyə alət olmadılar. Və ləm yəxiffu ilə məkruhum fiddin. Dində bəyənilməz bir şeylə qarşılaşanda tələskənlik etmədilər. Ağır başlı və təmkinli davrandılar. Fəttəməssəku mu'təzimin bi həblillahi cəmi'a və la təfərraqu anhu. Və onlar hamılıqla birlikdə Allahın ipindən möhkəm yapışdılar və ondan ayrılmadılar. Və aləmu və onlar bildilər ki, ənnəllaha təala əvcəbə məhəbbətəhu və məğfirətəhu limuttəbi'i rəsulihi fi kitabihi. Onlar bildilər ki, Allah Azza və Cəllə öz kitabında, Quranda öz məhəbbətini və öz məğfirətini Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olanlara aid edib, onlara vacib edib. Fəqalə liməni dəa ənəhu yuhibbullah və Allah Azza və Cəllə Allahı sevdiyini iddia edənlərə Quranda belə deyir. Əli İmran surəsi 31-ci ayə. Peyğəmbərə əmr edir ki, qul, ey Peyğəmbər de ki, in kuntum tuhibbunallah, əgər siz Allahı sevirsinizsə, fəttəbi'uni, Peyğəmbər deyir, mənə tabi olun ki, yuhbibkumullah və yəğfir ləkum zunubəkum. Allah da sizi sevsin və sizi bağışlasın. وَجَعَلَهُمُ الْفِرْقَةَ النَّاجِيَةَ وَالْجَمَاعَةَ الْمُتَّبَعَةَ Həmçinin Allah Azza və Cəllə onları, hədis imamlarını cəhənnəmdən qurtulan firqə etdi. O məşhur hədis ki var, bu ümmət 70-dən çox firqəyə bölünəcək, hamısı oddadır birindən başqa. O firqə nə deyil? Firqatun nəciyə. Yəni cəhənnəmdən qurtulan firqə, bunlar da hədis əhlidir. وَالْجَمَاعَةَ الْمُتَّبَعَ özlərinə tabi olunan haq cəmaatdır. Və sonra risaləni rahmehullah dua ilə bitirir. Həm özü üçün, həm də bu risaləni oxuyanlar üçün dua edir ki, نَفَعَنَ اللّٰهُ وَاِيَّاكُمْ بِالْعِلِمِ Allah Azza və Cəllə bizi və sizləri elmlə faydalandırsın.
وَعَسَمَنَا بِالتَّقْوَى مِنَ الزَّيْغِ وَالضَّلَالَةِ بِمَنِّهِ وَرَحْمَتِهِ Öz rahmetiyle, öz lütfiyle, takva sebebiyle bizi ve sizleri ayrı yollardan ve zararlıktan kurtarsın. Elhamdülillah ve salatu ve selamu ala Resulillah emma ba'du. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. İnşallah bugün ahirinci dersdir. Bu kitabı bugünkü dersine tamamlayacağız. Ve müellif İmam Abu Bakır Ahmed ibn İbrahim el-İsmail rahimahullah bu kitabda Ehl-i Sünnənin əqidə əsaslarını etiqad məsələlərini qeyd edəndən sonra risaləni hədis imamlarının, Ehl-i Sünnə alimlərinin əxlaqı ilə, yəni əxlaq məsələləri ilə tamamlayır. Və bu, bəzi alimlərin əqidə kitablarını yazanda üslublarından olub. Məsələn, Şeyxülislam İbn-i Teymiyyə rahiməhullah da Əqidətul Vasitiyyə kitabı ki var, Allahın ad və sifətlərindən bəhs edən kitabdır. O kitabı da sonunu məhz əxlaqi mövzularla tamamlayır. Və burada da bir fayda var. Fayda da odur ki, deməli, əxlaq özü də əxlaqın əqidə ilə, Əhl-i Sünnətin əqidə əsasları ilə bir bağlılığı var. Aydındır. Əgər fikir verin, biz bundan qabaq da bəzi məsələləri götürdük və qeyd eləmişdik ki, bəzi fıqhı məsələlər var, o məsələlər özü özlüyündə əqidə məsələsi olmasa da, fıqhı məsələlər olsa da, məsələn, corab üzərinə məsih kimi, bidətçi imamların arxasında cüməni, cəmatı qılmaq kimi, bu məsələlər fıqhı məsələ olsa da, lakin Əhl-i Sünnə ilə bidət əhli arasında ayrıcı məsələlərdən olduğuna görə alimlər bu cür fıqhı məsələləri əqidə kitablarına salıblar. Demək istədiyim budur ki, əgər bu cür fıqhı məsələlər əqidə kitablarına düşübsə, əxlaq mövzuları necə? Əxlaqi mövzuların əqidə kitablarına düşməsi bu daha əvlədir, daha layiqdir. Və müəllif rahimahullah buyurur ki, وَيَرَوْنَ مُجَانَبَةَ الْبِدْعَةِ وَالْأَثَمِ وَالْفَخْرِ وَالْتَكَبُّرِ وَالْعُجُبِ وَالْخِيَانَ وَالْدَغَلِ وَالْاِغْتِيَالِ وَالْسِعَايَ Hədis imamları, Əhl-i Sünnə alimləri bidətlərdən və böyük günahlardan, ümumiyyətlə asililərdən uzaq durmağı vacib sayırlar. Və sonra digər asililəri qeyd edir, onlara toxunacam. Və fikir verdisə, İmam Rahimahullah birinci bidətləri qeyd elədi və bidətlər ilə asililəri bir-birindən ayırdı. Baxma ki, bidətlər özü asililərdən sayılır ya yox? Sayılır. Yəni, əslində, bidətlər özləri həm də böyük günahlardandır. Yəni, hər hansısa bir bidəti götürsək, o bidət həm də özü asilidir. Deməli, bu mənada asililər iki hissəyə bölünür. Bidət olan asililər, bir də bidət olmayan asililər. Ona görə İmam Rahimullah burada hər ikisində qeyd elədi. Dedi ki, وَيَرَوْنَا مُجَانَبَةَ الْبِدَعَةِ وَالْأَثَمِ Əhl-i Sünnə bidətlərdən uzaq durmağı və həmçinin asililərdən uzaq durmağı vacib sayırlar. Çünki, ümumiyyətlə, bidətlərin zərərləri barədə biz çox danışmışıq və ən böyük zərərlərindən birisi odur ki, bidət zəlalətdir. Peyğəmbər sallallahu aleyhi və səlləm təsəvvür edin ki, xutbətül həcə, yəni ehtiyac xutbəsi, o xutbə idi ki, Allah Rasulü aleyhissalatu vəssalam hər məclisində, hər xutbəsində, hətta nikah məclisində belə sözünü bu kəlmələrlə başlayırdı. Və buna da deyirlər xutbətül həcə, ehtiyac duyulan xutbə. Və həmin xutbədə Allah Rasulü nə deyirdi? Deyirdi ki, فَإِنَّ أَسْتَقَ الْحَدِيثِ كِتَابُ اللّٰهِ Həqiqətən də sözlərin, kəlamların ən xeyirlisi, ən gözəli Allahın kəlamıdır. وَخَيْرَ الْهَدْيِ هَدْيُ مُحَمَّدٍ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمُ Və yolların da ən xeyirlisi Muhammed sallallahu aleyhi ve sellemin yoludur, sünnəti. وَشَرَّ الْاُمُورِ مُحْتَفَاتُهَا Və yolların, işlərin ən şərli olanlar nələrdir? Fikir verin, ən şərli olanlar. Dində sonradan uydurulan şeylərdir. Yəni, işlərin ən şərli olanları demədi ki, məsələn, şərab içməkdir və başqa bir asili zikirləmədi. Dedi ki, işlərin ən şərli olanları, əməllərin dində sonradan uydurulan şeylərdir.
və dində sonradan uydurulan hər şey istisnasız bidət və hər bidət də nədir? Zəlalətdir. Deməli, bu bidətlərdə olan əsas fəsaddır. Çünki bidət hidayət ola bilməz. Bütün bidətlərin yəni, izi, yolu apardığı ünvan zəlalətdir. Və həmsinin bidətlərin zərərlərindən birisi də əməllərin Allaha yüksəlməsinə maniyə olur. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Mənə amilə əmələn, leysə aleyhi əmruna fəhvarad. Kim bizim əmr etmədiyimiz, bizim şəriyyətimizdən, dinimizdən olmayan bir işi edərsə, o əməl nə olar? O əməl rədd olunar. Bu hədisi əsasən, tək bu hədis deyil, başqa hədislər də, məsələn, hətta ayələr var bu barədə. Uca Allah buyurur ki, Ya eyyuhəlləzina əmənu, əti'ullah və əti'ur rəsul, ey iman edənlər, Allaha və rəsuluna tabi olun, fikir verin, Allaha və rəsuluna tabi olun, lə tubudil və əmələkum və əməllərinizi puç etməyin. Deməli, Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olunmadan edilən əməllər nədir? Pusdur. Ayənin mənası budur. Bu dəlillərə əsasən alimlər deyiblər ki, bütün ibadətlərin qəbul olunması üçün iki şərt var. Ona görə qayda qoyublar ki, لا تقبل العبادة إلا بالإخلاص والمتابعة. Yəni, ibadət Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətinə tabi olunmadan və ixlassız edilən hər bir ibadət nədir? Batildir. Ona görə ibadətin qəbul olunması üçün mütləq Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətinə müvafiq olması şərtdir. Və sonra rahimahullah asililəri qeyd elədi. Və asililərin zərərlərindən asililər ümumiyyətlə imanı azaldır. Hətta sələfdən bəzi alimlər deyirlər ki, iman itayətlərlə artır, asililərlə azalır, hətta lə yəbqa minhu şey, hətta ondan heç bir şey qalmayana qədər. Yəni, bu iman azala-azala gedib, axı bir həddi var axı. Bu bir həddə, elə bir həddə gəlib çıxacaq ki, o həmin o asililərin nəticəsində insan ümumiyyətlə Allah qorusun imandan, dindən çıxacaq. Və asililərin ən böyük zərərlərindən birisi nədir? Ümumiyyətlə, bir asili özündən sonra başqa bir asiliyi gətirir. Ümumiyyətlə, insan asili ilə üzbəyüz qalanda şeytanın ona təlqini nədir? Necə ki, Quranda Allah Azza və Cəllə buyurur ki, şeytan sizi Allahın rəhməti ilə allatmasın. Yəni, Allah bağışlayandı deyib, sizi allatmasın, sizi Allahın rəhmətinə ümiddə etməsin. Və bu şeytanın ən birinci qapısıdır. Əsas onun məqsədi nədir? İnsanı o asiliyə salsın. Ona görə fikir verin, bütün asilikdə həyasını itirən insanlar o ilk dəfə o asiliyi edəndə indiki hal üzərində olmayıblar. Onlar utanıblar. Məsələn, bugün insanlar yanında, hətta ana atasının yanında açıq aydın siqaret çəkən birinci dəfə bunu edəndə belə edirdi, yoxsa hamıdan gizlənirdi? Hamıdan gizlənirdi. Fikir verir, asiliyi nə edir insanı? O həya pərdəsini götürür. Artıq insan o asiliyi edərkən artıq onun həyası aradan qalxır. Və həmçinin o asiliyi Allah qorusun, o tərk olunmadığı müddətcə özü ilə birlikdə başqa bir asiliyi gətirir. Və buna da Qurandan ən gözəl misal Hucurat surəsində Uca Allahın bu ayəsidir ki, Ya eyyuhəlləzina əmənu çitənibu kəthirən minəzvan və lə təcəssəsu və lə yaxtəb bağdukum bağda. Allah Azə və Cəllə buyurur ki, ey iman edənlər, zənnən çəkilin, ayədəki tərtibata fikir verin, zənnən çəkinin və casusluq etməyin, bu iki, üçüncü, bir-birinizin qeybətini etməyin. Fikir verdiniz, Allah Azə və Cəllə birinci nə qeyd elədi? Zənni. Zənnən uzaq durun. Çünki insana müsəlman qardaşı barədə şeytan ona birinci bir fikri, bir zənni təlqin edir, onda zən əmələ gəlir. Zən də eyni ilə vəsvəsə kimidir, adı üstündədir, zən. Yəqinlik deyil axı, yəqinliyin əksidir. Bir var insan bir şeydə yəqin olsa, yəqin olduğu bir şeydə onu araşdırmağa ehtiyac yoxdur. Məsələn, hamı bilir ki, filan kəs belədir, bunda yəqinlik. Amma bir də var, məsələ bu deyil.
Məsələ zənn məsələsidir. Şeytan insanın qəlbinə o vəsvəsəni salır, hansı müsəlman barədə. Başlayır insanda zənn əmələ gəlməyə. Onu dəf etməsə, bax bu, elə bil ki, o dediyimiz birinci asilidir. Bir müsəlmanın müsəlman qardaşı barədə pis zəndə olması, pis zəndə. Onu dəf etməsə, özündən aralaşdırmasa, nəticə nə olacaq? Nəticə gəlir, bu günah özündən sonra başqa günahı asiliyi gətirir. Keçir ikinci mərhələyə. Çünki bu zəndir, yəqinlik deyil. Bunu da dəf etməyib özündən. Artıq istəyir ki, nə etsin? O zəndə olduğu məsələdə yəqin olsun. Ona görə məcburdur nə eləsin? Cəsusluq eləsin. Həmin adamı gütsün. Ona görə Allah Azza və Cəllə ikinci mərhələdə nə buyurdu? Və lə təcəssüsü. Cəsusluq etməyin. Çünki bu pis zənd özündən sonra nəyi gətirir? Cəsusluğu. Sən də əmin ol. Cəsusluq etdimmi, nəysə tapacaqsan. Hətta tapmasan belə şeytan sənə verəcək. O alimlərdən biri olur, öz tələbələrinə bir ağ kağız göstərir və ortasında balaca bir nöqtə olur, qara nöqtə. Və deyir ki, burada nə görürsüz? Deyirlər ki, qara nöqtə. Bir vay halvısa, o boyda ağ kağızı görmürsüz, amma ortasında olan o qara nöqtəni görürsüz. Şeytan belədir, bütün asiliklərdə. Yəni, o boyda ağ vərəyi sənin gözündən gizlədəcək, elə bil ki, bir qapıdır, məsələn, bir saraydır, hə? 100 qapısı var, məsələn, 99-u tutaq ki, bağlıdır, biri açıqdır. Sənə açıq qapını göstərəcək. Və ya məsələn, 99-u açıqdır, biri bağlıdır, sənə bağlı qapını göstərəcək. Özünə nə lazımdırsa onu göstərir. Ona görə cəsusluq nəticəsində insan, heç onda olsa da olmasa da şeytan ona nəyisi verəcək, verdi mi, sonra üçüncü mərhələdə nə başlayacaq? Qeybət. Başlayacaq harda oldu, harda oturdu həmin o müsəlman qardaşın qeybətini etməyə. Fikir verirsiniz, ayədə də belə gəlir. Yüce Allah birinci zəndən, pis zəndən, sonra cəsusluqdan, sonra da qeybətdən çəkindirir. Və bu asililərin əsas zərərlərindəndir. Və sual verilsə ki, bəs bidətlərin zərərləri yəni bidət olmayan digər asililərin zərərlərindən çoxdur, cavab budur ki, bəli. Çünki bidətə xas elə zərərlər var, o zərərlər bidət olmayan asililərdə yoxdur. Və bu bir neçə növ zərərdir və onlardan ən əsası hansıdır? Ən əsası budur ki, bidətdə olan zərər mütəaddidir. Mütəaddi nədir? Yəni, insanın özü ilə kifayətlənmir həmin o bidətin zərəri. Ətrafa da öz təsirini göstərir. Amma asililərdə belə deyil. Və məsələn, bir insan misal üçün, bir insan şərab içirsə, yalan danışırsa, bir insan zinə edirsə, onun etdiyi bu asiliyin dinə zərəri var, əsl etibarı ilə dinə zərəri yoxdur. Dolayısıyla onunla ola bilsin. Amma əsl etibarı ilə yoxdur. Həmin asiliyin zərəri kimədir? İnsan özünə. Amma bidətlərin zərəri birbaşa Allahın dini nədir ya yox? Çünki bir bidət gəldi, öz mislində bir sünnəti aradan qaldırır. Və həmçinin bidətin, o bidət olmayan asililərə nisbətdə əsas zərər nədir? Digər asililərdən tövbə etmək, bidətə tövbə etməyə nisbətdə daha asandır. Çünki tövbənin, məsələn, bu sualı versəm, məsələn, sələfdən bəzi alimlərdən bu nəql olub ki, bidətçinin tövbəsi yoxdur. Bidətçinin tövbəsi yoxdur. O demək deyil ki, yəni bidətçi tövbə edə bilməz və ya tövbə etsə tövbəsi qəbul olunmaz. Yox. Yəni adətən bidətçi, xüsusən də o bidətçilər ki, o bidətin başında gedənlər, o bidətdən qurtula bilmirlər, tövbə edə bilmirlər. Lakin asililərdən tövbə etmək buna nisbətdə asandır. Bunun sirri nədir sizcə? Necə? Getdiyi yolu haqq görür və ya getdiyi yolu daha dəqiq desək, getdiyi yolu gözəl görür. Baxın, tövbənin ümumiyyətlə əsli nədir? Nədən? Peşmançılıq. Düzdür mü? Tövbənin də rukunları var, amma əsli, necə ki, imanın əsli qəlbdə olduğu kimi, şükrün əsli qəlbdə olduğu kimi, zikrin əsli qəlbdə olduğu kimi, tövbənin də əsli hardadır? Qəlbdə. O da nədir? Nədən? Peşmançılıq. Tövbə buradan başlayır. Peşmançılıq olmadıqca, yəni insan bir asili edir, o asilikdən peşman olmadıqca, o tövbəyə addım ata bilməz. Gələk o peşmançılıq olsun.
Yaxşı sual. Peşmançılığın yaranması üçün nə lazımdır? Özünü səhv bilməli. Əhsən. Peşmançılığın yaranması üçün insan gərək özünü səhv bilə və ya etdiyi əməli pis bilə. Bu asiliklərdə olur. Adətən bütün asilik edənlər etdiyi asilikləri pis görür. Yəni bir adam gedib yetim malı yiyirsə, o öz vicdanında içində bilir ki, o pisdir. Zinə edirsə, o bilir bu budur. Adam öldürmək bu bilir. Bütün asiliklər belədir, amma bidətlər belə deyil. İnsan Allahın dinində bir bidət çıxarır, bir bidət iş görür, dindən olmayan, onu yaxşı görür pis. Yaxşı, ona görə görürsünüz, bidəti iki hissəyə bölüblər. Pis bidət, bir də yaxşı bidət. Bu yazıq o bidəti yaxşı gördüyü müddətcə ondan peşman ola bilər. Axı, bu yaxşı görür axı bunu. Nəyə peşman olsun? Peşman olmadığı müddətcə də tövbə edə bilər. Yəni, onu yaxşı gördüyü müddətcə peşman olmayacaq. Peşman olmadığı müddətcə də tövbə qapısı həmin bidətçinin üzünə bağlıdır. Və sonra rahimehullah buyurur ki, həmsinin hədis imamları bidətlərdən, asiliklərdən uzaq durmağı vacib saydıqları kimi, həmsinin vəl-fəxr, vəl-təkəbbür, vəl-ucub, həmsinin insanın özünü övməsindən, yəni lovğalıq etməsindən, təkəbbürlüydən və özünü bəyənməsindən uzaq durmağı da vacib sayırlar. Bir-birinə bağlı olan, əlaqəli olan üç şeydir. Onlardan birincisi fəxirdir. Yəni, insanın özü-özünü övməsi. Özü ilə övünməsi. Öz halı ilə, öz əməli ilə. Lovğalıq etməsi. Həmçinin özünü bəyənməsi. Buna deyirlər, ucub. İnsan öz halından razıdır. Məsələn, bizim dildə də var. Deyirik ki, filan kəs, özündən razıdır. Özündən razı. Buna ərəbcə deyirlər ucub. Və həmçinin qeyd edir nəyi? Təkəbbürlüyü. Təkəbbürlük nədir? İki şeydir. İnsanın özünü başqasından üstün görməsi, bir də haqq ona gələndə haqqa qarşı təkəbbürlük edib onu qəbul etməməsi. Və sonra rahimehullah buyurur ki, Allah Azza ve Celle buyurur ki Vallahu la yuhibbu kulle muhtalin fəxur El-Hadid surəsində Allah Azza ve Celle hər təkəbbürlük edəni hər lovğalıq edəni və özü ilə öynəni sevməz. Ümumiyyətlə bu müəllifin qeyd elədiyi bu vəsiflər ki var təkəbbürlük, ucub fəxir bunlar hamısı qəlb xəstəliklərindəndir. Və bu xəstəliklərin müalicəsi üçün ən əsas insanın bunun üçün çalışması və bəzi səbəblərdən tutunmasıdır. Və o səbəblərdən birisi də nədir? Dua. Peyğəmbər sallallahu aleyhi və səlləm bəzən namaza başlayanda istiftah duası ki var, o namaza giriş duası, bəzən həmin yerdə bu duanı edərdi. Allahümme əhdini ilə əhsənil əxləq, lə yəhdi ilə əhsənihə illə ənd, وَاصْرِفْ عَنِّي سَيِّئَهَا لَا يَصْرِفُ عَنِّي سَيِّئَهَا إِلَّا أَنْت لَا إِلَٰهَ إِلَّا أَنْت Allahım, məni gözəl əxlaqa yönəld, çünki səndən başqa gözəl əxlaqa yönəldən yoxdur. Məni pis əxlaqdan qoru, çünki səndən başqa pis əxlaqdan qoruyan yoxdur. Səndən başqa ibadəti layiq olan haqq, məbud yoxdur. Əgər Peyğəmbər sallallahu aleyhi və səlləm, o Peyğəmbər ki, Rəbbi onun barədə öz kitabında nə buyurur? وَإِنَّكَ لَعَلَى خُلُقٌ عَظِيمٌ Sən əzəmətli bir əxlaq üzərindəsən. Əgər Allah Rəsulü aleyhissalatu vesselam, yəni əzəmətli əxlaq üzərində olan Rəsul sallallahu aleyhi ve sellem namazlarında Rəbbindən gözəl əxlaqı diliyirdisə, deməli biz necə olmalıyıq? Həmsinin bu duada, bu hədisdə bir də fayda nədir? Fayda odur ki, insan Allahdan gözəl əxlaqı diləsə də, pis əxlaqdan Rəbbinə sığınsa da, bilir ki, gözəl əxlaqa yönəldən və Allahdan başqa pis əxlaqdan qoruyan yoxdur. Və həmçinin bu təkəbbürlük, lovğalıq, özünü bəyənmə, bunun müalicə yollarından birisi də nədir? Kasıblarla oturub durmaq. Kasıblarla oturub durmaq bu xəstəliyi
Bu qəlb xəstəliyini aradan qaldıran səbəblərdəndir. İnsan gərək öz qapısını kəsib qardaşlara açıq tutsun. Öz məclislərində onlara yer ayırsın. Və ən pis məclislərdən sayılır o məclis ki, insan bir məclis qurur və kəsibləri o məclisdən uzaq saxlayır. Və sonra Rahim Allah buyurur ki, həmçinin xainlikdən, fitnəkarlıqdan, yalandan, hilədən, həmçinin kiməsə iftira atmaq və kimisə başqasının yanında gözdən salmaq, bütün bu asiliklərdən uzaq durmaq vacibdir. Və sonra Rahim Allah buyurur ki, və yarauna kaffal əza və tərkəl qibə. Həmçinin heç kəsə əziyyət verməzlər və qibətdən uzaq durarlar. Heç kəsə əziyyət verməzlər həm dil ilə, həm də əl ilə. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əl-Müslimu mən səlim-əl-Müslimu ilə min lisanihi və yadi. Müsəlman o kəsdir ki, digər müsəlmanlar onun əlindən və dilindən salamatdadırlar. Həqiqi müsəlman budur. Heç kəsə əli ilə və dili ilə zərər verməz. Və həmçinin o tərkəl qibə, həmçinin də qibəti tərk edərlər. Qibət nədir? Qibət odur ki, sən müsəlman qardaşında olan bir eybi onun qiyabında, onun qiyabında, ona görə deyilir ki, qibə. Yəni, özü orada olmadığı halda onu zikr edəsən, kiminsə yanında dilə gətirəsən. Hansı eybi? Müsəlman qardaşında olan eybi. Çünki olmayan eybi dilə gətirsən, bu artıq nədir? Bu böhtandır. Çünki şeytan bəzilərinə belə, bu qibəti belə gözəl göstərir ki, sən danışdığın onda var axı. Elə onda olduğuna görə bu qibətdir. Olmasa, bu olacaq böhtan. Və İbn Abbas radiyallahu anhuma deyir ki, İzə əradtə ən təzkura uyubə sahibik, təzkura uyubək. Əgər qardaşıvın eybini dilə gətirmək istədikdə, öz eybivi xatırla. Bu, səni həmin qibətdən nə edəcək? Uzaq tutacaq. Bu, müalicə yollarından birisidir. Çünki insan bəzən elə bilir ki, özündə hər şey yaxşıdır. Ona görə alimlər deyirlər ki, o kəs ki, başqaları ilə məşğul olur daima. Şeytan ona öz nəfsini unutdurur. Ona görə İbn Abbas radiyallahu anhuma bu sahabənin fıqhındandır. Görün, qeybətdən uzaq durmaq üçün praktiki olaraq hansı yolu göstərir. Deyir, dostluğun hansısa bir eybini dilə gətirmək, xatırlamaq istədiyi də öz eybivi xatırla. Yəni, səndə eyb o qədər çoxdur ki, növbə gəlib ona çatası deyil. Deməli, qeybətdən uzaq durmaq nədir? Vacibdir və dildə olan ən böyük bəlalardandır. Lakin İmam Rahməhullah burada bir şey istisna edir. Deyəndə ki, qeybətdən uzaq durmaq vacibdir. İllə limən əzhara bidətən və həvən yədu iləyhimə. Lakin o kəsdən başqa ki, o kəs öz bidətini, zəlalətini izhar edib, yəni o bidəti açıq aşkar edir və yədu iləyhimə və həmin zəlalətə, həmin bidətə dəvət edir. Fəl-qavlu fihi leysə bi qibətinə indəhum. Müəllif Rahiməllah deyir ki, onlara görə, yəni hədis imamlarına görə belə bir adamın qibətini etmək, yəni belə bir adam barədə danışmaq qibət sayılmır. Yəni o kəs ki, fikir verdiniz, iki dənə şərt qoydu. Və bu, əhl-i sünnənin adilliyindəndir. İmam Rahiməllah demədi ki, bidətçinin qibətini etmək, yəni bidətçinin eyblərini dilə gətirmək qibət sayılmır. Belə demədi. Ona görə sual verirəm. Bidətçinin eyblərini dilə gətirmək qibətdir ya yox? Qibətdir. Yəni belə qayda yoxdur dində. Ki, bidətçi barədə nə gəldi danışa bilərsən? Yox. Ona görə İmam Rahməhullah burada iki dənə qeyd qoydu.
O qeydlər hansılar idi? Dedi ki, limən əzhara bid'atan və hava. Birinci qeyd, o kəs ki, bid'ətini izhar edir. Və yəd'u iləyhimə və ona dəvət edir. Belə bid'ətçini barədə danışmaq, ondan çəkindirmək qeybət sayılmır. Ona görə bəzi əməllər var, o əməllər lüğəvi mənada qeybətə girsə də, şəri mənada qeybət deyil. Onlar nələrdir? Məsələn, misal üçün bir kəsə zülm olunub. Zülmə uğramış kəs, məzlum, gəlib birinə, yəni o zülmü aradan qaldıra biləcək birinə bu zülmdən xəbər versə, istər-istəməz ona zülm edən barədə danışacaq ya yox? Danışacaq. Bu qeybət sayılır, sayılmır. Bu qeybət sayılmır. Və məsələn, bir müsəlmanın başqa bir müsəlmanla, lap bu ər-arvad arasında ola bilər, qardaş-qardaş arasında ola bilər, bir problemi var və o problemin həlli üçün qaziyə müraciət eləyir. Təbii ki, qaziyə müraciət eləyəndə istər-istəməz şikayət edir axı. Onun eyblərini dilə gətirəcək, gətirməyəcək, gətirəcək. Bu qeybət sayılır, bu qeybət sayılmır. Və həmçinin, məsələn, hədis imamları, hədis rəvayət edən ravilər barədə danışırlar. Rical kitablarında minlərlə ravi barədə danışılıb. Məsələn, bu ravi belədir, belədir, yalan danışır, hədis uydurur, yaxşıdır, pisdir, möhkəm deyil, sabit deyil, hifzi zəifdir. Zahirən qeybət kimi görünür ya, yox. Amma qeybət deyil. Əksinə bu nədir? Bu vacibdir, dinin qorunması üçün. Və bu mənada qeybət olmayan, zahirən qeybət kimi görünən, amma qeybət olmayan əməllərdən də birisi nədir? İmam Əbu Bəkr rahimehullahın qeyd elədiyi məsələ. O bidətçi ki, açıq-aşkar bidət edir və o zəlalətinə dəvət edir. Onun barədə danışmaq, insanları ondan çəkindirmək, təbii ki, onun barədə danışmaq deyəndə burada da hədd var, ha? Yəni, o bidətçidir, zəlalət əhlidir, bidətinə dəvət edəndir deyib, onun ailə problemləri barədə danışmaqdan söhbət gedmir. O həddi qorumaq lazımdır. Bidətçi də olsa ona zülm etmək olmaz. O şeylər barədə danışır sanki, hansı ki müsəlmanları onun o əməllərindən çəkindirirsən. O da nədir? Onun zəlaləti və bidəti. Ona görə bu barədə İmam Əhməd rəhməhullahdan soruşanda İmam Əhməd gözəl cavab verdi. Dedi ki, əgər mən danışmasa, o danışmasa, bu danışmasa, kim danışacaq? Bu zəlalət əhlindən, bidət əhlindən kim çəkindirəcək? Onda bu sıravi insanlar hardan biləcək ki, ağ nədir, qara nə, əyri nədir, düz nə? Və İmam rəhməhullah dediyi kimi, fəlqavlu fihi leysə bi qibətinə indəhum. Və bu cür bidətçilər barədə danışmaq hədis əhlinə görə, əhlüsünnəyə görə qeybət sayılmır. Və sonra rahimehullah buyurur ki: "Və yarawna ta'allumal ilmi və talabahu min mazanihi. Vel jidda fi ta'allumil Qur'an və ulumihi və tafsirihi. Və sema'i sunanir rasul və jam'iha və tafaqquhu fiha və talabi asari ashabihi radiyallahu anhum." Həmçinin əhlüsünnə alimləri elm tələb etməyi və elmi öz mənbəsindən öyrənməyi, Quran elmləri, Quran təfsiri, Quran qirayəti, Quranı öyrənmək, anlamaq barədə ciddi cəhd ilə çalışmağı və Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərini dinləməyi, onları cəm etməyi, tədvin etməyi və o hədislər barədə düşünməyi, təvəqquf etməyi, o hədislərin hansı mənaya gəldiyini və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin əshabının əsərlərini öyrənməyi vacib sayırlar. Yəni, müxtəsər olaraq desək, İmam rəhməhullah burada elm tələbindən danışır və qeyd edir ki, hədis imamlarına görə elm tələbi nədir? Vacibdir. Sual verilsə ki, şəri elmin hökmü nədir? Quran və sünnəni öyrənmək,
şəriət elmlərini öyrənməyin hökmü fərzdir. Lakin bu elmlərdən bir qismi fardu kifayədir, yəni bir qism müsəlman öyrənsə digərlərinin üzərindən götürülür. Lakin bəzi elmlər var ki, onlar fardu ayndır. Hər fərdin üzərinə vacibdir. Quranı oxuya bilməsi, dinin, əqidənin əsli ilə əlaqəli olan tohid, şirk məsələlərini, sünnə, bidət məsələlərini bilməsi, hətta bu şirkə, bu bidətə düşməməsi üçün, həmçinin ibadətlərlə əlaqəli, o ibadətləri edir, o ibadətlərlə əlaqəli əhkamları öyrənməsi ona nədir? Vacibdir. Nə üçün qeyd elədiyi ki, o ibadətləri edir? Çünki elə ibadət var ki, o ibadəti etmir. Məsələn, zəkat ibadətdir. Ola bilsin, bu kasıbdır, zəkat çıxaran deyil. Ona zəkatın əhkamlarını öyrənməsi həmin anda vacib deyil. Amma o zaman ki, zəkat əhlindən olacaq, həc əhlindən olacaq, həmin anda zəkatın və həccin əhkamlarını ona öyrənməsi nə olur? Fərz olur. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Tələbul ilmi faridatun alə kulli muslim. İlm tələbi hər bir müsəlmanın üzərinə fərzdir. Və digər hədisdə, İmam Buxarinin rəvat etdiyi hədisdə, Allah Rasulü aleyhissalatu vesselam buyurur ki, Xayrukum mən teallemel Qur'anə və alləmə. Sizlərin ən xeyirliniz və digər ləfzdə gəlir ki, ən əfzəl olanınız Qur'anı öyrənən və onu öyrətəndir. Ümumiyyətlə, bu mövzu olaraq alimlər arasında ixtilaflı bir mövzudur. O da hansı mövzu? Ümumiyyətlə, nafilə ibadətlər içərisində ən əfzəli hansıdır? Yəni, fərz ibadətləri bildik. Gündə 5 vaxt namaz, məsələn, Ramazan orucu, cümə namazı, ömürdə bir dəfə həc, imkanı çatana, həmçinin zəkat və s. Yaxşı, fərz ibadətlərdən başqa gələn ibadətlər nədir? Nafilə ibadətlər. Bu nafilə ibadətlər içərisində ən əfsələ hansıdır? Bunda alimlər ixtilaf ediblər. Deməli, qardaş dedi ki, gecə namazı. Deməli, nafilə ibadətlər içərisində ən əfsəli nədir? Deməli, namaz. Bu, İmam Şafidən nəql olub. Bəzi alimlər deyiblər cihad. Bu, İmam Əhməddən nəql olub. Lakin cümhur alimlərə görə, hansı ki, Əbu Hənifə, Malik, həmçin İmam Şafinin və İmam Əhmədin özündən rəvayət olunan digər rəvayətdə əksər alimlərə görə bütün fərz ibadətlərdən sonra ən əfsəl nafilə ilm tələbidir. Ən əfsəl. Ona görə İmam Zuhri rahməhullah deyərdi ki, Mə ubidəllahu bi şey əfval minəl ilm. İlmdən daha əfsəl bir şey ilə Allaha ibadət edilməyib. Nafilə ibadətlər içərisində Allah Azzə və Cəlləyə edilən ibadətlər içərisində ən əfsəli elm tələbidir. Tabinlərdən Həsən Əl-Basri rahməhullah deyir ki, Əl-alimu xayrun minə zəhidi fi dünya əl-müçtəhid fi l-ibadə. Alim, elmdə alim olan, dünyaya qarşı zahid və ibadətdə çalışqan olandan Allah qatında daha xeyirlidir. Və İmam Şafi rahməhullah deyərdi ki, Qıraətul hədis xayrun min salati tətəvvə. Hədis oxumaq, yəni elm tələb etmək, nafilə namazlardan daha xeyirlidir. Ona görə İmam Əhməd rahməhullah deyərdi ki, ən əfsəl əməl nafilə ibadətlər içərisində elm tələbidir. Limən səhhət niyyətuhum. Niyyəti doğru düzgün olan kəs üçün. Niyyəti doğru düzgün olan kəs üçün elm tələbindən əfsəl nafilə ibadət yoxdur. Deməli, elm tələbində də niyyətin düzgün olması şərtdir. Ki, insan elm tələb edəndə niyyəti özünü göstərmək olmamalıdır. Fəxr olmamalıdır. İnsanları başına toplamaq olmamalıdır. Nə isə güdməməlidir. Elm tələbində niyyət nə olmalıdır? İnsanın öz üzərindən cəhaləti qaldırması, Allaha elm üzərə ibadət etməsi, elmi ilə əməl etməsi və sonra da gücü çatdığı qədər insanları ona dəvət etməsi.
elm tələbində məqsəd budur. Ona görə İmam Əhməd rahimehullah deyərdi ki, mən kitabıma, müsnədimə, bilirsiniz ki, müsnəd, İmam Əhmədin müsnədi içində ən çox hədis olan kitabdır. 30 mindən artıq hədis. Deyir ki, mən müsnədimə əməl etmədiyim hədisi yazmadım. Əməl etmədiyim hədisi yazmadım. Hətta o zaman ki, öz şeyxindən, hədis alimlərindən bu hədisi ki, götürür, ki, Peyğəmbər sallallahu aleyhi və səlləm qan aldırdı hicama və qan aldırana müəyyən qədər pul verdi. Bunu indi gəlib müsnədinə yazmalıdır ya, yox. Yazmamışdan qabaq gedib İmam Əhməd qan aldırır və qan alana həmin miqdar pul verir, sonra gəlir həmin hədisi öz müsnədinə yazır. Ona görə sual veriləndə ki, bəs bu hədis imamları, hətta bu hədis imamlarına bu sual verilib ki, bu hədis imamları bu qədər sünnələri, bu qədər elmi necə yadda saxlayırlar? Cavab bu olur ki, çünki onlar elmi əməllə öyrənirlər. Bir şeyi əməl edəndən sonra, hətta ömründə bir dəfə belə olsa, əməl etdiyin o həqq olur. O yaddan çıxmır, çünki artıq nəzəriyyə deyil. Nədir? Praktikadır. Və sahabilər də belə idilər. Qurandan 10 ayəni öyrənər, əməl etməmiş, başqa ayə keçməzdilər. Məsələn, bugün deyəndə ki, filan kəs, məsələn, hafizul Qurandır. Qurandı əzbər bilir, tam. Heç insan təəccüblənmir. Olsun da, Allah kömək olsun. Amma Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında sahabilər deyir ki, bir kişi bizim yanımıza Bəqərə və Əli İmranla gəlsəydi, o bizim gözümüzdə böyüyərdi. Onun qəsdi nədir? Çünki onlar bilirdilər ki, bir adam Bəqərə və Əli İmranla gələndə, yəni artıq əməl etmiş halda gələndi. Və bu doğrudan da böyük bir işdir. Və sonra rahimehullah buyurur ki, və tələbi əsəri əshabihi, həmçinin elm tələbində sahabələrin əsərlərini öyrənmək də vacibdir. Çünki əhl-i sünnə, Quran və sünnəni sələfin, sahabələrin, sahabələr başda olmaqla sələfin fəhmi ilə götürür. Və bunu qeyd edəndən sonra İmam rahimehullah, baxma ki, burada mövzu sahabə mövzusu deyil. İmam rahimehullah burada əxlaqi mövzulardan danışır və həm bu əxlaqi mövzulardan biri kimi həm də burada sahabə mövzusuna toxunduğuna görə deyəndə ki, həmçinin sahabələrin əsərlərini tələb etmək də vacibdir. Yəni, siz bilirsiniz ki, yəni bunları qeyd edəndən sonra İmam rahimehullah burada sahabələrlə əlaqəli bəzi qaydalara toxunacaq. Lakin ondan qabaq bir şey qeyd edeyim. Yəni, əhl-i sünnə imamları, hədis alimləri, onlar tək Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərini nəqil etməklə kifayətlənməyiblər. Ona görə İmam rahimehullah fikir verdiyiz, burada elm tələbi deyəndə üç şey qeyd elədi. Onlardan birincisi hansı idi? Təallümül Qur'an və ulumihi və təfsirihi. Qur'an elmləri, Qur'anı öyrənmək və onun təfsirini bilmək. Deməli, Qur'an. Qur'an sonra nə dedi? Və səma'i sünənir rasul. Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnətini, hədislərini dinləmək, onları tədvin etmək, başa düşməyə çalışmaq. Deməli, Qur'an sonra nə gəldi? Sünnə. Sonra dedi ki, və tələbi əsəri əshabihi. Həmsinin sahabələrin əsərlərini öyrənmək. Deməli, İmam rahimehullah demək istəyir ki, elm üç şeydir. Qur'an, sünnə, bir də sələfin fəhmi, sələfin əsərləri. Ona görə hədis imamları Qur'an və sünnəni bizə nəql etdikləri kimi həmsinin sahabələrin sələfin əqidəsini və fıqhını da bizə nəql ediblər. Məsələn, adi bir misal. İbn Əbi Şeybənin və Abdurrazzaq Əs-Sənəaninin bu iki alimin müsənnəf kitablarını götürsəz, hələn başqa kitabları demirəm, bu ikisini 20 cilddən artıq eləyir. Və bu kitablar məhz sahabələrin
fıqhla əlaqəli sahabə və tabiinlərin, yəni sələfin fıqhla əlaqəli sözlərini özündə ehtiva edən kitablardır. 20 cilddən artıqdır. Hələ mən bura başqa kitablara əlavə eləmirəm. Və sahabə mövzusuna, sahabə fəhminə toxunandan sonra İmam Rahimullah deyir ki, وَالْكَفَّ عَنِ الْوَقِيَعَةِ فِيهِمْ وَالْتَأَوُّلُ الْقَبِيحِ عَلَيْهِمْ وَيَكِلُونَهُمْ فِي مَا جَرَى بَيْنَهُمْ عَلَى التَّأْوِيلِ اِلَى اللّٰهِ عَزَّ وَجَلْ Qeyd edir ki, sahabələr barədə, sahabələr arasında olan o bəzi fitnə savaşları ki, var idi, hədis əhlinin etiqadı budur ki, o savaşlar barədə danışmamaq, məsələn, o rafizlər kimi bu şeyləri məclislərin söhbətinə çevirməmək və dili qorumaq. Sahabələr barədə vacibdir ki, insan həm dilini, həm də qəlbini qorusun. Tilkə ümmətun qad xalat, ləhə mə kəsəbət və aleykum mə kəsəbtum. Və lə tusəlunə əmmə kənu yəmədun. Onlar bir ümmət idilər, gəldilər və getdilər. Onların etdikləri özlərinə sinkilər sizədir. Siz onlardan məsul deyilsiniz. Aydındır. Və həmçinin sahabələr arasında o baş verən hadisələrin təvilini Allaha həvalə etmək. وَالتَّعَوُّلُ الْقَبِيحَ عَلَيْهِمْ Və onlar barədə, sahabələr barədə xoşa gəlməz hansısa nəqillər varsa, o nəqilləri yaxşıya yozmaq, təvil etmək vacibdir. Ümumiyyətlə, sahabələr barədə, yəni sahabələr, belə deyək, yəni sahabələri məzəmmət edən rəvayətlər ki var, o rəvayətlər əsasən 3 hissəyə bölünür. Onlardan bir qismi və əksəriyyəti belədir. Onlar əslən yalan, uydurma olan rəvayətlərdir. Onlar barədə əslən danışmağa ehtiyac yoxdur. İkinci qism rəvayətlər o rəvayətlərdir ki, o rəvayətin əsli var. Lakin zəlalət bidət əhli tərəfindən müəyyən əlavələr edilib. Yəni o əlavələri çıxarsan, məsələni əslində qaytarsan ortada heç nə yoxdur. Bu iki, üçüncü də doğrudan da özündə məzəmmət ehtiva edən bəzi nəqillər. Hansı ki, səhih sənədlə varid olan və bunu da əhl-i sünnə bu cür rəvayətləri təvil edir, yaxşı mənaya yozur, yəni o məsələdə həmin sahabə üçün üzr axtarır. Və ən azından deyir ki, sahabə məsum deyil. Çünki əhl-i sünnə etiqad edir ki, sahabələr adildirlər. Lakin adillik ismət demək deyil. Sahabələr asili edə bilərlər ya, yox. Asili edə bilərlər. Lakin sahabələrin Allahın dini üçün etdikləri, yəni dağ boyda əməllər qarşısında hansısa bir xətası, zəlləsi, yəni o zəlləyə, o xətaya qalsa, o cür zəllələr hətta peyğəmbərlərdə olur. Nəinki sahabələrdə? Adəm əleyhissalamın xətasına bax, Yunus əleyhissalama bax və digər peyğəmbərlər. Hətta Peyğəmbər sallallahu aleyhi və səlləm, o kör kişi Abdullah ibn Umm Maktum yanına gələndə Abəsə surəsi nə üçün nazil oldu? Buna görə nazil olmadı mı? Əgər Peyğəmbərlər barədə belədirsə və burada da Allahın hikməti nədir? Allah subhanahu və teala göstərir ki, hətta məsum olan Peyğəmbərlər belə bəşər olaraq məsum deyillər. Baxma ki, Allah azza və cəllə onları böyük günahlardan qoruyur. İnsanlar üçün qudva, yəni örnək olduqlarına görə. Lakin onlar məsumdular. Allah tərəfindən qorunublar şəriəti təbliğdə. Əgər peyğəmbərlər belədirsə, sahabələr necə? Sonra İmam Rahimullah buyurur ki, ma'a lüzumil cəma'a. Mövzulara çox toxunmuram. Hətta bugün dərsi tamamlayaq deyə. Və sonra Rahimullah buyurur ki, həmçinin cəmaatla birlikdə olmaq vacibdir. Və bu, əhl-i sünnənin əqidə əsaslarından birisidir. Ma'aluzumul cəma'a. Cəmaatla birlikdə olmaq. Və burada cəmaatla birlikdə olmaq deyəndə, bu cəmaat məhfumu bir neçə yönlüdür. Cəmaat məhfumu bir neçə yönlüdür. Və
Və bu əslində cəmaət olmaq, cəmaətla bir olmaq bu əhl-i sünnənin ən əsas vəsiflərindəndir. Bidət əhlinin xilafında. Ona görə deyilib ki, əhl-i sünnə və cəma'a. Sünnət və cəmaət əhli. Bidət əhli barədə deyilib ki, bidət və təfriqə əhli. Və cəmaət məfhumu bir neçə yönlüdür. Yəni, sual verilsə ki, cəmaətlə bir olmaq vacibdir. Bu, əhl-i sünnənin özəlliklərindəndir. Burada cəmaət deyəndə nə nəzərdə tutulur? Sual, buyur. Birinci cəmaət səhabələrdir. Əhsən. Bu, birinci məna. Deməli, cəmaətlə bir olmaq deyəndə birinci nəzərdə tutulan nədir? Yəni, haqq üzərində olan cəmaət. Aydındır. Yəni, bu mənada cəmaət deyəndə say nəzərdə tutulmur. Bu bir vəsifdir. Nə nəzərdə tutulur? İnsanın haqq üzərində olması, hətta sən tək olsan belə. Necə ki, Allah Azza və Cəllə öz kitabında İbrahimi tək ümmət adlandırdığı kimi. Ona görə sələflərdən gəlib belə nəqillər ki, sən haqq üzərində ol, fitnələr zamanı bir ağacın gövdəsinə çəkil, haqq üzərində sabit qal, sən tək cəmaatsan. Zəlalətdə olan insanlara vacibdir ki, sənə tabi olsunlar, nəinki sən onlara. Ona görə sələflərdən gəlib ki, məsələn, Abu Bakır və Ömər cəmaatdır. Yəni, deməli, Abu Bakır və Ömərə tabi olmaq nədir? Cəmaata tabi olmaqdır. Deməli, bu, birinci mənada cəmaat məfhumudur. O da nədir? Haqq üzərində olmaq və ya haqq üzərində olan cəmaata, hansı ki, onların da əvvəli, ilki və başı kimlərdir, sahabələr onlara tabi olmaq. Deməli, birinci mənada cəmaat budur. Yəni, deyəndə ki, cəmaatla bir olmaq, Yəni, Allah Rasulü Aleyhisselatü Vesselamın əshabı ilə bir olmaq. Haqq üzərində sabit olmaq. Bu mənada haqq üzərində sabit olan cəmaatdan ayrılmamaq vacibdir. Yaxşı, başqa mənası var, yoxsa tək budur. Yəni, say heç önəmli deyil. Say da önəmlidir. Say da önəmlidir. Və bu da cəmaatın ikinci mənasıdır, cəmaat məfhumunun. Yəni, əhl-i sünnə alimləri deyəndə ki, cəmaatla bir olmaq lazımdır, yəni, Nəzərdə tutulan nədir? Yəni, müsəlman cəmaat. Fərqi yoxdur, haqq üzərində və ümumən müsəlman cəmaatla bir olmaq. Yəni, insanın üzlətə çəkilməməsi, dağlara, meşələrə çəkilməməsi, insanlarla bir olması. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əl-cəmaatu rəhmə vəl-firqatu əzəb. Cəmaat rəhmətdir, ayrılıq isə əzabdır. Cəmaatla bir olmaq. Fəsad törətməmək, məsləhəni, məfsədəni güdmək. Məsələn, yaşadığın yerdə bir örf ki, şəriətə müxalif deyil, o örfə müxalif olmamaq. Aydındır. Bu mənada bu da cəmaat məfhumudur. Və burada artıq say önəmlidir. Çünki cəmaat deyəndə bu mənada, yəni həqiqi bildiyimiz cəmaat nəzərdə tutulur. Həmçinin burada cəmaatla bir olmaq, həmçinin burada bu cəmaat məfhumundan birisi də bildiyimiz cəmaat namazlarıdır. Və bu əhl-i sünnənin vəsvidir. Ona görə bütün əsrlər boyunca əhl-i sünnə heç vaxt məscidləri, cəmaat namazlarını, cüməni, bayramı, hətta o imamlar bidət və zəlalət əhli olsalar belə onların arxasında tərk etməklə tanınmayıblar. Əksinə məscidləri, cüməni, cəmaatı tərk etmək ilə iki firqə tanınıb. Bütün əsrlər boyunca. Bir xavaricilər, bir də rafizilər. Çünki xavaricilərə görə o imamın arxasında sən namaz qıla bilərsən ki, o imam adildir. Və adil imam tərəfindən təyin edilib. Rafizilərə görə də o imam olmalıdır ki, ya o məsumdur, ya da məsumun izi ilə gedən, Hə? Onun vəlayəti altında hökum verən bir imam olmalıdır. Ona görə onlar
bütün əsrlər boyunca cemaatı və cüməni tərk etməklə tanınıblar. Lakin əhl-i sünnə yox. Ona görə müəllif deyəndə ki, ma'luzumul cemaa, həmçinin cemaatla birlikdə olmaq vacibdir. Bütün bunları ehtiva edir bu. Həm yəni haqq üzərində olmaq, səhabələrə tabe olmaq, bildiyimiz cemaatdan, kütlədən ayrılmamaq. Çünki digər hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, cemaatdan ayrılanın misalı nədir? Sürdən ayrılan quzunun misalıdır. Sürdən ayrılan quzunu qurt gəlib yiyir. Sürdən ayrıldığına görə cemaatdan ayrılan insanın misalı da odur. Və sonra rahimehullah buyurur ki, "Və ta'affuf fil ma'kali vel meşrabi vel melbas." Həmçinin geyim keçimdə, yemək içməkdə haramlardan uzaq durmaq, israfdan uzaq durmaq bu da nədir? Vacibdir. Allah azze ve celle buyurur ki, "Kulu ve şrabu ve la tusrifu innallaha la yuhibbul musrifin." Yeyin, için, israf etməyin. Həqiqətən də Allah israf edənləri sevməz. Və sonra rahmetullah buyurur ki, "Vəs-sa'i fi amalil xeyr." Həmçinin xeyir əməllərə həris olmaq. Xeyir əməllərə səy göstərmək. Uca Allah buyurur ki, "Vəta'avanu alal birri vəttəqva." Yaxşılıqda, təqvaya səbəb olacaq işlərdə bir-birinizlə yardımlaşın. Və Xalid ibn Ma'dan rahmehullah deyərdi ki, "İzə futiha ahadukum babu xeyr, fəl yusri' iley, fə innəhu la yedri mətə yuxləq anhu." Deyir, əgər kiməsə xeyr qapısı açılsa, fikir verin sözün böyülüyünə, rahmehullah deyir ki, kiməsə xeyr qapısı açılsa, yəni Allah tərəfindən, o xeyrə həris olsun. Həmən tələssin, yubanmasın. Niyə? Çünki o bilmir ki, onun üzünə açılan o xeyr qapısı asan bağlanacaq. Və sonra rahmehullah buyurur ki, "Vəl-əmr bil-ma'ruf vən-nəhy anil-munkar vəl-i'rad anil-cahilin hətta yuəllimuhum və yubeyyinu lehumul-haq thumma l-inkar vəl-uqubatu min ba'dil-bəyan və iqamətil-uzr." Həmsinin yaxşılığı əmr etmək, pislikdən çəkindirmək və cahillərdən uzaq durmaq. Cahilləri tərk etmək. Amma necə tərk eləmək? Yəni, cahilləri haqqı çatdırmamaq? Yox. Ona görə qeyd edir ki, "Hətta yuəllimuhum və yubeyyinu lehumul haq." Yəni, haqqı bəyan etmək onlara, bilmədiklərini öyrətmək halı istisna. Yəni, bu halda onlardan uzaq durmursan. Hətta onlara haqqı bəyan etmək üçün və bilmədiklərini onlara öyrətmək üçün. Ümumiyyətlə, yaxşılığı əmr edib pislikdən çəkindirmək bu ümmətin əsas vəsiflərindəndir. Ona görə uca Allah buyurur ki, "Kuntum xayra ümmətin uxricət linnəs təmuruna bil ma'ruf və tənhəvna anil munkar." Siz insanlar üçün çıxarılmış ən xeyirli ümmətsiz. Nə ilə? Yaxşılığı əmr edib pislikdən çəkindirirsiniz. Hətta təsəvvür edin, sələflərdən bəzilərindən varid olub. Bu İslamın rukunları ki var, ki deyirib İslamın 5 rukunu, 5 şərti. Bəzilərindən varid olub, "Əl-əmru bil-ma'ruf və nəhyanil-munkarı" ora salıblar. Deyiblər ki, məsələn, İslamın rukunu 6-dır. Və o 6-cı hansıdır? "Əl-əmru bil-ma'ruf və nəhyanil-munkar." Çünki deyiblər, Allahın dini bunun üzərində durur. Aydındır. Və ən gözəl misal Yunus əleyhissalamın halına baxın. Allah Azza və Cəllənin izni olmadığına görə, qövmünü tərk etdiyi üçün Allah Azza və Cəllə görün onu necə cəzalandırdı. Və bu əl-əmru bil-ma'ruf və nəhyanil-munkar, yaxşılığı əmr edib, pisliklərdən çəkindirmək elə bir əməldir ki, bunun üçün, yəni bunu tərk etmək üçün üzr var ya yoxdur? Üzr yoxdur. Niyə? Çünki bu əmir babında olan şəri hökmlərdəndir. Yəni,
Baxma ki, baxma ki, istata'a burada şərtdir. Lakin ümumən, yaxşılığa əmr edib, pislikdən çəkindirməyi tərk etmək üçün üzr yoxdur. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, mən ra'a minkum munkaran fəl yuğayyirhu biyədi. Sizlərdən kim bir münkər görsə, şəriyyəti müxalif bir əməl, onu öz əli ilə düzəltsin. Fə illəm yəstəti' gücü çatmasa, nə ilə? Dili ilə. Ona da gücü çatmasa, nə ilə? Qəlbi ilə. Və zəlikə ədəu fil iman. Bu da imanın ən zəif olanıdır. İmanın ən zəif olanıdır. Deməli, Peyğəmbər sallallahu aleyhi və səlləm münkəri inkar üçün mərhələlər qeyd etsə də, bu mərhələlər üçün istata'a şərtdir, gücün çatıb çatmaması. Lakin bütövlükdə bunu tərk etmək üçün üzr yoxdur. Ən aşağı mərhələsi hansıdır insanın qəlbi ilə onu kərih görməsi. Bu nə deməkdir? Bu o deməkdir ki, yəni mümkün deyil bir insan münkər bir şey görə, münkər bir şey görə, onun yanından keçə qəlbi sızlamadan, vicdanı sızlamadan. Əgər bu belə olursa deməli insan özünə qayıtmalıdır. Ki, hətta Peyğəmbər sallallahu aleyhi və sələmin hədisdə qeyd elədiyi o ədəful iman belə səndə yoxdur. Allah qorusun. Ona görə İbnül Qeym rəhməhullah əvvəlki qövümlərdən bir hadisə nəql edir. Bəni İsrail cəmatından ki, deyir, bir kənd əhli var idi. O kənd əhli hamısı fasiqlər idi. Hamısı asilər idi. Və orada bir ailədən başqa. O ailə, ər, arvad, övladlar hamısı ibadət əhli ailə idi. Lakin bu ailə, insanlara yaxşılığı əmr etməz və pisliyi görəndə ondan çəkindirməzdi. Yəni, özü üçün, öz həyatlarını yaşayırdılar. Yəni, cəmaatın o halı onların qəliblərini, vicdanlarını sızlamırdı. Yəni, onlara toxunmurdu, təsirləmirdi. Və Allah Azza və Cəllə əzab mələklərinə əmr edəndə ki, o kəndi, o kəndin əhalisini yer üzərindən silin, əzab mələkləri deyirlər ki, ya Rabbi, axı o kənddə sənə ibadət edən bir ailə var. Allah Azza və Cəllə əmr edir ki, əzabı elə o ailədən başlayın. Və səbəb də bu idi. Ona görə sələflərdən gəlib nəqillər ki, çox saylı. İnsan bir asilik edəndə o asiliyin cəzası onun özünədir. Söhbət hansı cəzadan gedir? Dünyəvi cəzadan. Yəni, insan bir asilik edir. Allah Azza və Cəllə o, ondan dərs çıxarsın deyənə, onu tərbiyələndirmək üçün arabir onun başına bəzi müsibətlər gətirir. Hətta ayılsın, özünə gəlsin. Bu asiliklərdən qayıtsın deyə. Bu da Allahın rəhmətindəndir. O qulu üçün. Lakin insan bir asili edirsə, onun bu dünyadakı cəzası özünə gəlir. Yəni, mənim etdiyim asiliyin cəzasını mənim qardaşım daşımır. وَلَا تَزِرُ وَازِرَةٌ وِزْرَ اُخْرَ Bir kəs başqa bir kəsin yükünü daşımaz. Bir haldan başqa. Bir haldan başqa. O da budur. Yaxşılığı əmr etməmək və pisliyi görüb inkar etməmək halı. Bu oldu, əzab ümumi gələcək. Sel kimi. Sel necə gəlir? Sel gələndə ayırır, bu yaxşı evdir, bu pis evdir, yoxsa müyüb hamısını aparır. Bax, yaxşılığı əmr edib, pislikdən çəkindirmək tərk olundu mu, əzab belə gəlir. Yeganə asili budur, Allah qorusun. Yəni, ona görə əzab gələndə artıq yaxşısı və pisi ayrılmır. Və İmam Rəhməhullah bütün bunları qeyd edəndən sonra sonda deyir ki, Həzə aslu din vəl məzhəb. Və bütün bu deyilənlər ki var, istər bu dərsdə deyilənlər, istər bundan qabaq, bu artıq bizdə 28-ci dərsdir. Yəni, kitab başlayandan ta bu yerəcə. İmam Rəhməhullah deyir ki, bütün bu dediklərimiz aslu din vəl məzhəb. Dinin və məzhəbin əslidir. Əhlüsünlə ayırmır ki, dinin əsli başqadır, məzhəbin əsli başqadır. Yox,
Elə əhl-i sünnə İslamın özüdür. Lakin digər firqələr çıxdığına görə əhl-i sünnə də kənardan bir firqə kimi görünməyə başlayıb. Aydındır, bu misalı bir neçə dəfə çəkmişəm. Məsələn, fikir verirsiniz, ağ kağızdır, düzdür. Bu ağ kağızdır. Bu əslində nədir? Kağızın özüdür də. İndi mən gəlib, məsələn, bu kağızda buranı qırmızı rəngləsəm, buranı qara, göy, yaşıl, qırmızı, sarı, hə, müxtəlif rənglərə boyasam və ortada, qıraqda bir yeri rəngləməsəm və həmin yerə işarə edib sənə göstərsəm, nə deyəcəksən? Deyəcəksən ki, ağ rəngdir də, düzdürmü? Amma əslində o ağ rəngdir, yoxsam kağızın özüdür. Kağızın özüdür. Lakin nə üçün rəng kimi sən onu vəsf elədin? Çünki digər rənglər ortaya çıxdığına görə bu da artıq qıraqda ayrıca bir rəng kimi görünür. Halbuki kağızın özüdür. Əhl-i sünnədə İslamın özüdür. Lakin digər firqələr ortaya çıxdığına görə o da ayrılıqda bir məzhəb kimi görünür. Rahimullah deyir ki, hədə aslu din vəl məzhəb. Bütün bu deyilənlər dinin və məzhəbin əslidir. Və ətiqadu əimmətə əhlil hədis. Hədis imamlarının etiqadıdır. O hədis imamları ki, əlləzina ləm təşunhum bidə. Bidət o hədis imamlarını ləkələyə bilmədi. Və ləm təlbisum fitnə. Və fitnə onlara toxunmadı. Onlar heç vaxt fitnəyə alət olmadılar. Və ləm yaxiffu ilə məkruhum fiddin. Dində bəyənilməz bir şeylə qarşılaşanda tələskənlik etmədilər. Ağırbaşlı və təmkinli davrandılar. Fəttəməssəku mu'təzimine bihəblilləhi cəmi'a və lə təfərraqu anhu. Və onlar hamılıqla birlikdə Allahın ipindən möhkəm yapışdılar və ondan ayrılmadılar. Və ələmu və onlar bildilər ki, ənnə Allahə Teala avcəbə məhəbbətəhu və məğfirətəhu limuttəbi'i rəsulihi fi kitabihi. Onlar bildilər ki, Allah Azza və Cəllə öz kitabında, Quranda öz məhəbbətini və öz məğfirətini Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olanlara aid edib, onlara vacib edib. Fəqalə limən iddəa ənəhu yuhibbullah və Allah Azza və Cəllə Allahı sevdiyini iddia edənlərə Quranda belə deyir. Əli İmran surəsi 31-ci ayə. Peyğəmbərə əmr edir ki, qul, ey Peyğəmbər de ki, in kuntum tuhibbunallah, əgər siz Allahı sevirsinizsə, fəttəbi'uni, Peyğəmbər deyir, mənə tabi olun ki, yuhibbukumullah və yəğfir ləkum zunubəkum. Allah da sizi sevsin və sizi bağışlasın. Və cəaləhumul firqətən nəciyə və cəmaətəl müttəbəə. Həmçinin Allah Azza və Cəllə onları, hədis imamlarını cəhənnəmdən qurtulan firqə etdi. O məşhur hədis ki var, bu ümmət 70-dən çox firqəyə bölünəcək, hamısı oddadır birindən başqa. O firqə nə deyil? Firqatun nəciyə. Yəni cəhənnəmdən qurtulan firqə, bunlar da hədis əhlidir. Və cəmaətəl müttəbəə özlərinə tabi olunan haqq cəmaatdır. Və sonra risaləni rahmehullah dua ilə bitirir. Həm özü üçün, həm də bu risaləni oxuyanlar üçün dua edir ki, nəfəənəllahu və iyyəkum bil ilm. Allah azza və cəllə bizi və sizləri elmlə faydalandırsın. Və əsəmənə bit-təqva minə zeyq və dalaləti bimənnihi və rəhmətihi. Öz rəhməti ilə, öz lütfi ilə, təqva səbəbi ilə bizi və sizləri əyri yollardan və zəlalətdən qurtarsın. Və doğrusunu Allah bilir. Və sallallahu alə Muhammed və alə alihi və səhbihi və səlləm.